Salam, əziz və dəyərli kanal izləyicilərimiz. Bu gün biz sizinlə Q hərfinin tələffüz formaları haqqında danışacağıq. Qaydanı izahına keçməzdən əvvəl bildirmək istəyirəm ki, bizim yeni ibtidai siniflər üçün olan Azərbaycan dili qrupumuz gələn həftədən etibarən dərsə başlayacaq. Dəssər haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, 077 325 70 77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gəlin qaydamıza keçək. Q hərfi elə q səsinin özünü ifadə edə bilər. Məsələn, özün göstərə bilər maqnit sözündə. Elə necə deyilir? Necə yazılır? O formada da deyiləcək. İkincisi, q əgər jingitli samitdən əvvəl işlənirsə, yenə q-nun özü kimi tələffüz olunur. Yəni q özündən sonra Cinqətli samitdən işlənəcəksə elə q-nın özü kimi tələffüz olunur. Məsələn, yenə eynə bu formada istiqlal sözünü deyə bilərik. İstiqlal sözü özündən sonra gördüyümüz kimi nə gəlibdi? Cinqətli samit gəlib, elə olduğu kimi də tələffüz olunacaq. Q hərfi ifadə edə bilər k səsini. Nə zaman ifadə edə bilər? Əgər sözün ortasında q səsindən sonra Kər samit işləndiyini görürüksə, deməli q burada k səsini ifadə edəcək. Məsələn deyirik ki, ö e, noksan noksan özündən sonra kər samit gəldiyi üçün bu k səsini ifadə edəcək. Növbəti deyə bilərik k səsini ifadə edir qoşa q-nın yazılışında, qoşa q-nın yazılışında. Birincisi Kəçəmi, ikincisi q kimi tələffüz olunur. Məsələn deyə bilərik ki, saqız. Burada qoşa q-nın birincisi k kimi tələffüz olunur. Növbəti q özünü göstərə bilər x səsi kimi. Q o zaman x səsi kimi özünü göstərir ki, sözün sonunda işlənsin daha çox. Məsələn biz buna deyə bilərik uşaq uşaq kimi tələffüz olunur. Həmçinin q-dan sonra samitlə başlayan söz və ya xotda şəkilçi gələrsə, eyni bu qaydada q necə tələffüz olunacaq? x kimi tələffüz olunacaq. Məsələn deyirəm ki uşaqlar özündən sonra samit gəldiyi üçün uşaqlar formasında tələffüz olunur. Q tələffüz olunacaq, ğ kimi. O zaman tələffüz olunacaq ki, sözün sonunda q-dan sonra s-lə başlayan söz və şəkilçi gəlsin. Məsələn deyirəm, ayaq altı özündən sonra s-lə başlayan söz və şəkilçi gəldiyi üçün burada q ğ əvəzlənməsi özünü göstərəcəkdir. Bu qaydanı yaddımızda saxlayaq ki, Sonu Q ilə bitən bəzi alınma sözlər var ki, bu Q hərfi K səsini ifadə edir. Q hərfi alınma sözlə sözün son samiti olduqda, özündən sonra samitlə başlayan şəkilçi və ya hətta söz gələndə Q K-ya keçir. Məsələn, şəfəq olacaq şəfək formasında. Həmçində məsəl üçün şərq şuna sözünə baxaq. Bu zaman özündən sonra gördüyümüz kimi samitlə başlayan şəkilçi gəlibdi. Bu da olacaq k səsi kimi. Yəni bu daha çox özünü göstərir alınma məşəli sözlərdə. Bəzən bir qrup sözlərə s ayitlə başlayan şəkilçi artırıldıqda bu zaman yadınızda qalsın. Orda q q əvəzlənməsi baş verməyəcək. Məsələn, şəfəqin deyirəmsə, şəfəkin deməyəcək. Elə olduğu kimi də olacaq. Q, q elə q səsini ifadə edəcək. E, həmçinin bunlar mürəkkəb sözün də tərkib hissəsi ola bilər. Məsələn, deyə bilərəm ki, tə aha deyə bilərim. Təzyiq ölçən bu zaman q yenə elə q səsinin özünü də ifadə etmiş olacaq. Bu qaydalarla ümid edirəm ki daha yaxşı tanış olduq. Əgər qaydalarımızı bəyəndinizsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.